Bakıda quşçuluq fabrikinin sahibinə qarşı oğurluq edilib. Fəhlələr fabrikdən 100 min manatlıq quş yemi oğurluyublar. Xəzər rayon sakini Anar Pənahəliyev hüquq mühafizə orqanlarına müraciət edərək bildirib ki, ona məxsus Zirə qəsəbəsində yerləşən quşçuluq fabrikindən 2018-ci ildən 2019-cu iyun ayına qədər olan müddətdə orada fəhlə işləyən Eynulla və Məşəd Yağı adlı şəxslər tərəfindən müəssisə rəhbərliyinin icazəsi olmadan 100 min manatlıq quş yemi qanunsuz olaraq satılıb. Əldə edilən pulu isə fəhlələr mənimsəyiblər. Faktla bağlı araşdırma aparılır.